Benim adım Süleyman. Süleyman, onun 10 yaşı var. Bakıda dünyaya gəlib. Süleyman Down sindromu ilə doğulan yüzlərlə Azərbaycanlı uşaqdan biridir. Bütün uşaqlar kimi o da oynamağı, əylənməyi, öyrənməyi sevir. Bütün uşaqlar kimi. Amma Süleymanın belə bir sindromla doğulması sizin hayatınızda neyi değişti? Biraz əziyyətimiz çoxaldı, nə barədə? Onu yolumuz uzaqdır, aparıb götürməyimə görə. Amma çalışıram onu hər yerə aparım. Nə qədər gücüm var, aparım onu. Başlayıb oxumağa, heyecanla oxuyur. Sonra əvvəldən də var idi onda, öyrətmişdik onu. Biz evdə də ona çox məşğul olmuşuq, balaca vaxtından. Əlifbanı məktəbə qədər o bilirdi əlifbanı. Çox yaxşı zeyni vardı. Amma bura gəldi, rəqslərə çox meyli var. Burada rəqs qrupunda oynayır. Sonra idmana çox meyli var. Birinci bura gələndə deyir ki, nənə idmana apar məni. Ona görə hamı burada bilir ki, o idmana çox meyli var, aparın birinci ora. Ən çox kiminlə ünsiyyət qurur? Ünsiyyət hamısıyla o qurur. Uşaqlar evdə hamısıyla. Elə şey yoxdur ki, o bizə sual vermişsin. Biz də çalışırıq onun bütün suallarını cavabsız qoymayaq, cavab verək. Daha mən o boyda yolu gəlirəm, uzaqdan gəlirik. Yolda o qədər mənə o suallar verir ki, hərdən yoruluram, amma yox, onu mən gəlir mütləq cavablandırım ki, o başa düşsün. Hətta o yollarda maşınlar keçir, xətlər var, sarı xət. Ax, nə, o xət nə üçündür, sarı xət? Deyirəm ki, o olmaz, orada maşınlar keçə bilməz. Deməli, o təhlükəlidir. Ya, hiç mən özüm rus dilliyəm, o sözü çox işlətməmişəm. Uca deyirəm, o bunu necə öyrənir? Birinci dil açanda nənə deyirdi, mən deyirəm ona can. Hələ bir... Sonra uca başladı mənə deməkə can nənə. Hamı da bilir ailəmizdə, qohumlar hamı bilir ki, o məni can nənə çağırır. Onunla bağlı hansı arzularınız var? Nə qədər ömrüm var, belə bir dənə yol açım onun üçün. Belə. Xromosom xəstəliyidir. Və nə əmələ gəlir? Xromosomların normada sayı 46 olmalıdır, 22-23. Lakin Down xəstəliyində bir xromosom artıq olur. 46 yox, 47 xromosom. Və bu xromosom müəyyən edilmişdir ki, əsasən 21-ci cüt xromosomda təyin olunur və ona görə də xəstəliyin başqa adı trisomiya adlanır. Birinci müntəzəm formadır, müntəzəm trisomiya adlanır və bu müntəzəm trisomiyada bütün xromosomlarda 47 xromosom, demək, bir X xromosom artıq olur. Bütün demək, hüceyrələrdə bu xromosomun sayı 47-yə bərabər olur. Və bu xəstəliyin təxminən xəstələrdə, onun xəstələrin 94%-ni təşkil edir. Demək, əsas faiz belə olur. Bu şəkildə xromosomlarda dəyişikliklər əmələ gəlir. Çox az faiz, təxminən 3-5% bu translokasiya forması adlanır, balanslaşmamış translokasiya və bu formada nə əmələ gəlir? Bu formada xromosomların sayı normal olur, 46 olur. Lakin 21-ci cüt xromosomda artıq olan xromosom autosomlara onlar əlavə olunurlar. Və bu hansı autosomlara? Autosomlara məsələ 21-ci cüt autosoma əlavə oluna bilər, 13-cü cüt, 5-ci cüt, 4-cü cüt xromosomlara bu xromosom əlavə oluna bilər. Bu forma, demək, bu translokasiya, bu az rast gələn formadır. Və üçüncü, daha az rast gələn forma təxminən 1% xəstəliyin 1%-ni təşkil edir. Bu mozaicizm deyilir. Mozaicizm nədir? Mozaicizm də demək, burada həm normal sayda hüceyrələrin xromosomları var, 46, həm də ki 47.
Ən çox uşaqlarda, Down xəstə olan uşaqlarda imbecillik daha çox rast gəlir. Bu, orta ağır dərəcədə əqli inkişafdan geridə qalmadı. Təbii ki, onlarda nitq inkişafı geridə qalır və ünsiyyət onlarla yaratmaq mümkündür. Xəstəlik yaşlı qadınlarda daha çox rast gəlir. Onlarda oca bu da genlərdə onlarda dəyişikliklər əmələ gəlir və o özünü göstərə bilər. Amma o tam aşkarlanmır. Məsələn, bizim praktikada elə hallar olur ki, cavan qadında məsələ onlarda bunu da bir izah etmək olar ki, onlarda o gen tədqiqatı və biz ki qeyd elədik, translokasiya var, mozaizm var. Ola bilsin ki, onlarda o formada, məsələn, genlərində dəyişikliklər olubdu, amma vaxtında təyin olunmayıb. Atanın burada heç bir rolu yoxdur. Ata yaşlı da olsa, onun heç bir təsiri olmur. Çox ciddi bir məsələyə biz həsr eləmişik bugünkü müzakirə vaxtın. Down sindromu ilə doğulan insanlar, xüsusilə Azərbaycanda biz daha çox uşaqları görürük bu yaşda. Olduqca ciddi bir məsələdir və bu problemi Natila xanım, siz içəridən necə hiss eləyirsiniz? Artıq bir ilə yaxındır ki, bu mərkəz işləyir, bura uşaqlar gəlirlər, təmənnasız olaraq buranın xidmətindən istifadə eləyirlər. Biz kənardan baxa bilərik, tamaşaçılar da kənardan baxa bilərlər bu məsələyə. Məsələ deyəkmi, problem deyəkmi, onu siz içəridən necə görürsünüz? Bu, əlbəttə, böyük bir problemdir. Bizim tək bizim mərkəzdə deyil, bütün dünya üzrə. Çünki valideyn belə bir xəbəri eşidəndə ki, uşaq Down sindromlu anadan olub, valideyn əlbəttə şok vəziyyəti keçirdir. O çətin qəbul edir bu vəziyyəti. Bilmir ki, nə eləsin, hara müraciət eləsin. Qalır, fikirləşir ki, bu uşaq necə böyüyəcək. Əlbəttə, klinikalarda onlara deyirlər, uşaqları verə bilərsiniz, uşaq evinə saxlaya bilərsiniz burada. Çünki bilmir, bu uşağın gələcəyi necə olacaq. Əvvəllər belə olurdu. Amma indi isə, yox, əlbəttə ki, valideynlər istəyirlər öz uşaqlarına qayğı göstərsinlər. Onlara çətindir, amma qalırlar məcburiyyət qarşısında ki, kimə müraciət edək. Mütləq, əlbəttə ki, bu uşaqlara xüsusi qayğıya ehtiyacı var. Bu qayğı nəyi dəyişir uşağın həyatında? Bilirik ki, Down sindromu ilə doğulan uşaqlar ömür boyu belə yaşayırlar. Yəni, bu müalicəsi olmayan bir, bilmirəm, buna xəstəlik demirlər. Bəzi mütəxəssislər xəstəlik deyir, amma bu sindromdur və uşaqlar ömür boyu bundan yaşayırlar. Yaşayırlar. Valideynlər əvvəlcə... Qayğı nəyi dəyişir? Qayğı nəyi dəyişir? Əlbəttə, bu uşaqlarda olur həm nitq qüsuru, ləngiməsi, zəif görməsi, anadan gəlmə ürək qüsurları, bu problemlər olur. Ona görə valideyn nə qədər uşağa diqqətlə yanaşsa, balaca vaxtından bu uşaqla məşğul olsa, həm loqopedin, həm psixologa müraciət eləsə, mütləq bu vacibdir çox bu uşaqlar üçün. Qayğı göstərsə, onlar istilik çox deyilər, sevgi çox istəyirlər bu uşaqlar. Uşaq vaxtından onlara diqqət yetirsələr, əlbəttə ki, gələcəyə bu uşaqlar inkişafı gedəcək üyəli. Elə sizin sözünüzün davamı olaraq mən soruşmaq istəyirdim ki, sosiallaşma meyilləri nə qədər var həmin uşaqlarda? Bəli, yəni bunlarda sosial bacarıqlar çox aşağı olduğundan, yəni bunların reabilitasiya vaxtı, əsasən sosial bacarıqlar, özünə xidmət bacarıqları, kiçik motorika, böyük motorika ilə məşğul oluruq. Bunlarda məhz sosial bacarıqlar çox aşağı səviyyədə olduğundan, bu da nədən irəli gəlir? Ailədə biraz bunları diqqətdən kənarda saxladıqları üçün. Natella xanımın qeyd elədiyi kimi, əvvəllər, yəni bir neçə illər bundan öncəyə nəzər salsaq, yəni, valideynlər Down sindromu ilə doğulan uşaqları və yaxud başqa bir sindromla doğulan uşaqları evdən kənarlaşdırmaq, uşaq evlərinə vermək, hətta yəni, onu tamamilə diqqətdən kənarda saxlamaq kimi yəni, düşüncədə edilər. İndi bu tendensiya tamamilə indi dəyişibdir. İndi valideynlər hətta Down sindromunda doğulan uşağı belə hər dəqiqə onun reabilitasiyası ilə məşğul olur, yəni gətirirlər, onlarla yəni, hər bir şeyə adaptasiya olması üçün can atırlar. Uşaqlarda 2 ay, 3 ay sonra hansı dəyişiklik olur? Konkret olaraq onu bilmək istəyirəm. 2 ay, 3 ay. Biz, məsələn, uşağı biz ilkin olaraq bura götürəndə psixodiaqnostikasını eləyirik. Valideynin qarşısında, yəni bu psixodiaqnostika olur. Psixodiaqnostikada bunun sosial bacarıqları, özünə xidmət bacarıqları, böyük motorikası, kiçik motorikası valideynin yanında yəni diaqnostikadan keçirilir. Yəni, bura gələn uşaqların haradasa bir 95%
əslində o bacarıqların heç biri olmadığı, yəni diqqətdə, yəni diqqət qarşısında olur ki, yəni valideyn də özü bunu inkar eləmir. Yəni ya maddi durumu ilə əsaslandırır və yaxud da diqqətdən kənarda o bir uşaq var idi evdə, bu uşağa o qədər diqqət ayıra bilmədim deyə bu kimi şeylərlə özlərini yəni haqq qazandırırlar. Amma bir ay sonra bu uşaqda ən əsas nə özünü göstərir, davranışının normal qaydaya düşməsi. Yəni bunlar oturması belə olmayan uşaqlar olur ki, bunlar qəbul olunanda oturma nədir, yəni sakit dayama, heç olmasa 15 dəqiqə, 10 dəqiqə bunlar adaptasiya olmurlar konsultasiya vaxtı. Amma bir aydan sonra bu yüksək formada özünü göstərir ki, uşaq həm oturur, həm qrupdakı uşaqlarla ünsiyyətə girir, qarşısına qoyduğumuz xırda bir motorika ilə işləməyə başlayır, onun diqqəti hardasa ona yəni maraqlanır ki, o burada nə isə var deyə. Amma ilkin öncə də gətirəndə, yəni uşaqda heç bir şey, yəni heç bir şeyə reaksiya vermədiyi ananın gözü qarşısında olur. Ana yəni bunu boyun qaçırtmır, yəni özünə hər hansı bir şeylərlə haqq qazandırır. Necə valideynlərlə rastlaşırsınız? Daha çox siz necə valideynlərlə, Natalya xanım az öncə bir şey qeyd elədi ki, doğuş vaxtı, yəni ananın bu aldığı xəbər onları yüksək formada bir travma ilə qarşıya qoyur. Yəni həyati bir travma. Amma bu mərhələ keçdi. Bu mərhələ keçdi. 3 yaş olsun, 5 yaşına qədər. Hətta nəinki şokla qarşılaşır, o uşağı tələf eləmək qərarına gəlirlər. Evdə böyük, qaynana, qaynata, yəni elə bir qərar verirlər. Valideynlər özləri, yəni bizlə biz o məsələyə toxunacağıq. Cəmiyyətin də münasibəti müxtəlif ola bilər. Tələf eləmək. Gəlin desə, ərin də münasibəti balcın, qaynananın bu münasibət müxtəlif ola bilər. Bayaq da mən qeyd elədim. Azərbaycan mental düşüncəsindən yanaşanda burada daha çox qadının üzərinə yüklənmə olur ki, bu sənin günahındır. Bəli, düz dırnaq arası desək. Amma ümumiyyətlə uşağına diqqət göstərənmi, uşağın sosiallaşmağa meyil eləyən və yaxud yükü üstündən atan. O mənada soruşam ki, necə valideynlərlə rastlaşırsınız? Yükü üzərindən atan, yəni hamısına yəni bunu demək olmaz. İstisna valideynlərimiz var ki, yəni yox, üzərində dayanıbdır, işləyibdir, hansısa bir elementar, primitiv bir şeyləri bunlara öyrədib gətirib, özünü geyinməsini mi, çay içməsini, yemək yeməsini, özünə xidmət şeylərini valideyn haradasa öyrədən valideynlərimiz də var. Amma bunlardan tamamilə kənarda duran valideynlərimiz də var. Yəni istisnalarımız var. Amma onunla da bərabər, yəni diqqətlə, öz yükünü başqasının üstünə yönəltmək kimi valideynlərimiz də var. Qəndri xanım, buyurun, cəmiyyətin üstünə nə qədər yük düşür? Əslində, valideynlər məsələsində biz biraz diqqətli olmalıyıq. Çünki söhbət ondan gedir ki, hər bir insan öz evladından imtina eləmək istəməz. Ona sahiblənmək istəyər. Amma valideynlərin içərisində bəziləri var ki, onlar bunu bir bəla kimi, faciə kimi, xəstəlik kimi qəbul edir. Əslində, bunun bir fərqlilik kimi qəbul etmə düşüncəsi içərisində olan valideynlərin sayı çox olsa, yəni marifləndirilmiş valideynlərin sayı çox olsa, mən elə gəlir ki, o imtinanın, o tərk etmənin, o təcrid etmənin də sayı az ola bilər. Bir qisim valideynlərsə var ki, bilirsiniz, bu Down sindromlu uşaqların həm müalicəsi olsun, həm də bu təlim treyninqlər olsun. Bunlar açıq deyək, bu mərkəz yaradılmamışdan əvvəl bu valideynlər bunu özəl belə deyir, aparırdılar və kifayət qədər də böyük pullar idi bir ailənin xərci çox ciddi şəkildə xərc tələb edən idi ki, o uşaqların sizin dediyiniz kimi təlim, treyning, sosiallaşma üçün atılan addımlar və bəzi insanların, ailələrin buna maddi imkanları yox idi və bu veriliş çox yaxşıdır ki, mən elə buradan ailələrə səslənirəm. Çünki biraz öncə biz Natilla xanımla söhbət edəndə mən bu sualı verdim ki, Natilla xanım Down sindromlu, yəni uşaqlarımızdan nə qədər bu mərkəzə cəlb olunub? Rəsmi statistikalarda təxminən 340 belə bir xəstəmiz var, amma qeyri-rəsmi statistikalar daha çoxunu göstərir. Amma Natilla xanım dedi ki, bugünə qədər 80-90 qeydiyyatda olan belə uşaqlarımız var. Amma əslində çox lazımdır ki, o uşaqların hamısı burada qeydiyyatda olsun. Məlumatlı olsun valideynlər ki, gəlsinlər bu mərkəzə. Niyə? Bəlkə də onlar bilmirlər ki, bir çoxu ki, bu mərkəz pulsuzdur. Afəxan, birinci uşağımız Down sindromu ilə doğulur. Xeyr, ikinci övladım. Neçə yaşı var? 14 yaşı. Siz ümumiyyətlə Down haqqında nəsə bilirdiniz uşaq doğulanda? Xeyr, anlayışım yox idi. Yoldaşınız necə qarşıladı bunu? Öyrəndinizmi ki, bu qadınla bağlı problemdir, kişi ilə və yaxud yaşla bağlı problemdir? Yox, heç onunla maraqlanmadıq da kimlə bağlıdır. Övlad-övladdır.
bizdə qarşılamadı. Öbür evladımızdan da seçmir ikinci evladımızdır. Çox gözəl. Mərkəzə nə vaxtdan gəlmişsiniz? Mərkəzə açıldığımdan bir ilə yaxındır bura fəaliyyət göstərir. Bəs ona qədər necə, yəni dırnaq arası desək, uşağı necə idarə edirdi, hansı çətinlikləriniz vardı? Əslində biz məktəbə də aparmamış uşağı evdə təhsil alır. Amma bura gələndən çox böyük dəyişikliklər var. Yeməyində, yeməyini belə özü yeyə bilmir təklikdə. Çox gözəl dəyişikliklər var. Sərbəst yazır, oxuyur. Çox gözəl, rəqs eləyir. İndi çox gözəl dəyişikliklər var. Sizin danışığınızdan, münasibətinizdən mən görürəm ki, bu çətinliyin altına görünür, bərabər girmişsiniz. Ya sizin intellektiniz kömək ola bilər. Həyatda nə sizə kömək olur ki, hər halda bu çətinlikdir. Valideyn üçün sıradan bir iş deyil. Daha çox uşaqla məşğul olmaq lazım gəlir. Daha çox vaxt sərf etmək lazım gəlir. Bu çətinliyin nöqtəsindən necə gəldiniz? Əl-ələ verdiniz mi? Necə edəniz? İndiyə qədər də, əlbəttə. Əksinə belə uşaqlara bütün işini atırsan, bütün başqa işlərdən təcrid olunursan, ancaq onunla məşğul olunur. Biz evdə məşğul olmasına baxmayaraq, hər dəqiqə mən məşğul olmuşam onunla. İşləyirsiniz? Xeyr, işləmirəm. Yox, əvvəl də işləməmişəm, amma ondan sonra da heç işləmək fikrimdə yoxdur. Sizə xəstəxanada bu barədə məlumat verdilər ki, uşaqda belə bir sindrom var? Yox, deməyiblər. Bizdə uşağın 2 ay tamam olanda, poliklinikada, uçota salanda, orada dedilər ki, endokrinoloji mərkəzə aparın uşağı. Heç demədilər də orada Down sindromlu uşaqdır. Orada bizə dedilər ki, Down sindromudur. Anlayışım yox idi, bilmirdim belə uşaqlar var. Necə yəni, qarşıladınız bunu? Birinci, bütün valideynlər kimi şoka düşür insan. Çox pis. Pis o mənada yox ki, atam ya nəsə belə. Amma çox pis olur. Günlərlə ağlayırsan. Amma sonra qəbul edirsən ki, budur, övladındır. Bu gündə səbəblər haqqında heç nə öyrənmək istəmirsiniz? İnanın ki, yox. Mən heç analizdə verməmişəm onun öyrənirlər, Down sindromlu uşaqları aparırlar analizdə. Heç bir şey. Heç bir şey. Seçmirəm də başqa uşaqlardan. Əksinə çox da elə bilirəm ki, o hamıdan da özəldir. Yaxşıdır. Dediniz, bacısı var. Qardaşı var. Qardaşının münasibəti necədir? Ümumiyyətlə, onların münasibətləri varmı, bir-birlərin sevgilərində bir fərq varmı? Qardaşından münasibəti çox gözəldir. Qardaşı ondan biraz yaşca böyükdür, hal-hazırda universitetdə oxuyur. Amma çox gözəldir. Normal ailədə böyük, kiçik necə münasibət qurularsa elə böyük qardaşdır, onun nə dediyi olur. Hər bir şey onun sözünə də baxır. Amma belə ayrılıqda da ki, hər kəs öz işində məşğul olur. Çox köməkdir mənə, çox. Ətrafdakıların münasibəti, qonşuların, qohumların sizi narahat edən bir şey olurdu bu illərdə? İlk əvvəllərdə olurdu. İnsanlar indi biraz, deyəsən, biraz mariflənib, qəbul edirlər Down sindromlu uşaqları. Əvvəllər küçədə gəzəndə hamı dönüb baxırdı. İndi çox da yox. İndi biraz da bəlkə illərlə insan özü öyrəşir. Heç baxsa da baxsa. Yəni özün hiss eləmirsən ki, baxırlarmı, baxmırlarmı. Amma əvvəllər çox pis münasibətdə idi. Təzə-təzə olan vaxtlarda. Ümumiyyətlə Ramilin uşaqlığı çox çətin olub. Çox. Çox gec yeriyib, çox gec danışıb, çox çətin. Amma sonra yaxşıdır. İndi 14 yaşı var. Necə? Hər sözünü anlayırsınız. İndi hə, anlayıram. Yaxşı danışır. Biraz onlarda danışıqlarında qüsur var, kəkəldəmə var hər birində, əksəriyyətində var. Onların da burada məşğul olurlar, logopedlər, psixologlar məşğul olurlar. Nəslinizdə başqa belə bir hal var mı? Biz tanıdığımız qədər yox. Biz bildiyimiz qədər yox. Amma keçmişdə olub mu, olmayıb mu? Yox, olmayıb. Yəni hal-hazırda yoxdur. Bir dənə bizdən. Gücünüz nədədir? Hər halda Ramildən böyük qardaşı olmaq. Yəni, Ramil birinci övlad olsaydı, yəqin belə olmazdı çox da. Onda ikinci uşaqlar bilərdik, istəmirsiniz. Yəqin ki, mən həmişə onu düşünürəm ki, ikinci yəqin ki, heç istəməzdim. Amma birinci olanda ona görə yaşamağa dəyir. Çünki tək deyil ki o. Amma sonradan uca böyüdükcə, hər şey bir tərəfə, ancaq ona görə. Yatıb duranda hər gün dua eləyirik biz ki, o uşaqlara görə bizi onların başının üstünə əskik eləməsin. Çünki onlar ömrünün axırına qədər kiməsə möhtacdırlar. Nə qədər sərbəst danışsalar da, çörək yesələr də, onlar möhtacdırlar başqalarına. Yoldaşlarınız necə?
çalışınızın heç daha çox yəni Azərbaycanlıların mental düşüncəsindən yanaşanda, uşaqlarda hər hansı bir problem olanda, narahatlıq olanda daha çox Azərbaycan kişiləri, qadınları qınayırlar. Sənin dünyaya gətirdiyin uşaq məsələsi, bunu çox eşitmişik. Heç yoldaşınızın bu cür sizə münasibət göstərdiyi olub mu? Yox, inanın ki, yox. Yəni uşağın özündən də soruşsanız görərsiniz ki, burada dərs vaxtında belə müəllimələr soruşur, kimi çox istəyirsən, birinci atamı deyir. İki dəqiqədən bir işdə olanda zəng eləyir, heç onun pis münasibətində heç demir də. Əslində biz həm də qohumuq, biz bacı qardaşın nəvələriyik, biz qohum evliliyindən olur. Qohum evliliyinin nəticəsi ola bilər mi bu haqda? Əslində belə deyirlər, amma bura mərkəzə gələndən sonra biz görürük ki, burada yad-yad insanlar da evlənib, Down sindromlu uşaqları var. Bu qohumluqdan deyirlər, qohumluqdan olur, yaşına nə qədər olur. Biz səbəbini bilmədən var. Hər hədə yəni, qohumluq olmasa da olur. Siz hələ cavansınız, amma insan həmişə gələcəyi fikirləşir. Heç məndən sonra deyə düşünürsünüz? Yox. Məndən sonra nə olacaq? Yox. Çünki çox yaxşı tərbiyə elədiyim bir uşağım da var. Ona arxayınam. Heç düşünmürəm. Dua eləyirəm həmişə ona ki, onu da, özümə də dua eləyirəm ki, onun başının üstünə əskiyi olmuyor, mən də, atası da. Amma heç keçmişə elə fikirləşmirəm, ay o tək qalar, heç vaxt. Çünki yaxşı tərbiyəli ailədə, əgər bacı qardaş varsa, baxacaq. Əslində çox adam deyir, bəlkə də bir çoxlarına baxanda doğrudan mən çox güclü qadınam. Çox. Bəlkə də özünüzün düşünmədiyiniz qədər güclüsünüz. Çox, hə. Bəlkə də əvvəldən belə bilmirdim. Amma belə uşaq bilmirəm, həyat insanı sınayanda belə möhkəmlənir. Mən bilmirəm. Amma heç narahat olmuram, dönə-dönə deyirəm. Heç narahat olmuram. Çünki çox tərbiyə, yaxşı tərbiyə götürmüş qardaşı var. Heç narahat deyiləm. Sizə sağ olun. Təşəkkür edirəm. Sağ olun. İnsanlara kömək eləməyin ən vacib yollarından biri də profilaktikanın olmağıdır. Anaların yoxlanmağıdır. Hamilə qadınların doğru düzgün yoxlanmağıdır. Amma birincisi məsələsi dediniz ki, bu uşaqlarda nə dəyişir? Bu uşaqlarda çox şey dəyişir. Ailələrin, ona görə mən deyirəm, ilk öncə ailələrin və cəmiyyətin bu məsələyə baxışını dəyişməmizlə başlamalıyıq məsələyə. Ailələr bu bir faciə, bəla, xəstəlik yox, bu bir fərqlilikdir düşüncəsi ilə yanaşacaq və cəmiyyət də bu cür yanaşacaq. Bu uşaqlar bəli, bəzi problemlər var, amma bunlar bir sıra əqli, belə deyək də, pozğunluğu olan xəstələrdən çox fərqlidirlər. Bu xəstələrin yüngül, ağır formaları var. Hətta yüngül forması olan Down sindromlu insanlar var. Universitetlərdə oxuyurlar dünyada. Məşhur oyunçulardır, aktyorlardır, sənət sahibləridir. Ciddi uğur qazananlar var. Cəmiyyətə bəli. Amma ağır formalar, yəni yüngül formaları ilə çox belə normal həyatlarına davam edə bilərlər. Amma ən ağır formaları belə nə edəcəklər? Özlərini idarə etmə vərdişlərini əldə edəcəklər, özlərinə qulluq etmə vərdişlərini əldə edəcəklər, daha çox sosiallaşacaqlar və aqresiv olmayacaqlar ətraflarına və onları təcrid edən belə deyək, ailəyə və ya cəmiyyətə qarşı müəyyən bilikləri əldə edəcəklər və onların müəyyən istedadları da olur. Tengo sueños en mi corazón.
istedadlarını değerlendirmek, üze çıkartmakla da çok şey etmek olur. Ve bugüne kadar ne olurdu? Onlar bir yaştan sonra çoku hayattan köçürdü. Niye? Çünkü Down sindromu ile doğulan uşaqların yanında adeten ürək qüsuru, böyrək qüsuru, hansısa bir hastalıklar. 16-17 yaşına kadar. Bədxasiyyəlik şişlərə meyilli olmak. Neçə yaşına kadar yaşayırdılar əvvəllər Matilahan? 18-19. İmmunitet zayıf olduğu için müxtəlif hastalıklar. Ama bugün imkanlar değişir. Bugün o uşaqlar ürək qüsurlarıdırsa, ürək qüsurları əməliyyat olunmağı, böyrək qüsurları veya onların daim müayinədə saxlamaq, onları nəzarətdə saxlamaq ki, hansısa xəstəliklərə qarşı mübarizəsi, bəli, immunitetlərini gücləndirmək. Yəni bu uşaqları biz itirmədən ve bu günlerde de o ailelere destek çoxalıb. Yani bunu ailelerimiz değerlendirmelidir ki, evveler doğrudur, bu destek az idi. Ve onların bir hissesini başa düşmek belki de olardı. Ama bugün bu destek çoxalırsa, o aileler mutlaka öz evlatlarını getirmelidirler. Ve burada bu desteği almalıdırlar. Ve bu uşaqlar bir çoxu, bazıları öz normal hayatını devam ettirebilir. Bazıları ise çok inkişaf elde edebilir. Bak bu çok... Bilirsiniz, ciddi məsələdir. İkinci sizin gəldiyiniz məsələ ki... Gəncə xanım, o məsələyə mütləq biz toxunmalıyıq, profilaktika məsələsində. Amma bilmək istəyirdim ki, o uşaqlara danışıq öyrətmək, ana deməyi öyrətmək, ata deməyi, Azərbaycan deməyi çoxmu çətindir? Buyurun. Xeyr, çətin deyil. Sadəcə olaraq bunu ürəkdən istəmək lazımdır. Uşaqlarımız var ki, nitqi biraz qorxurlar danışmağa. Çünki heç vaxt onlar səs danışmayıblar. Hətta elə valideynlər var ki, elə bilər ki, heç vaxt danışmayacaq uşaq. Sual verirlər mənə ki, Yegənə xanım, danışacaq uşaq. Nəsə deyəcək, deyirəm deyəcək, narahat olmayın. Sadəcə biraz müddət lazımdır. Artıq bir ay ərzində nəticə görünür. Yetəri qədər burada hər bir uşaqda, bəli, hər bir uşaqda. Bəli, zamanında gəlməyə məhdud. Amma Yegənə xanım, biz bayaq tamaşaya baxanda orada bizə bir uşaq göstərdilər. Bilmədim, siz və ya kimsə dedik, bu uşağın heç danışığı yoxdur. Yəni, ola bilərmi ki, kimsə heç danışa bilməyəcək? Heç danışmamaq mümkün deyil. Yəni ki, o ola bilər ki, ən ağır forma da ola bilər. Tamamilə nitq mərkəzi zədələnə bilər. Bu zaman ola bilər ki, bəli, nitqində sözlər təmiz, yəni aydın olmaya bilər. Amma bütövlükdə götürəndə danışmaqları mümkündür. Amma nə qədər də danışsalar da bir şey də vurğulayaq ki, təmiz, səlis, yəni bizim kimi danışıq mümkün deyil. Amma fikirlərini düzgün izah edə bilmək, yəni düzgün ifadələr qura bilmək bacarığı hamısında olur. Bəlkə biraz da eşitmədən də qaynaqlanır. Adətən əgər eşitmə problemi olarsa, zəif eşitmə, ağız boşluğunda da problem olur. Ona görə onlara biraz ağız yani, dil böyük olmağa görə ona görə onlara çətin olur danışmaq. Amma valideynlər bundan qorxmamalıdılar. Logopedik masajlarla, yəni müxtəlif üsullarla, məşğələrlə yavaş-yavaş zamanla aradan qaldırılır. Nə qədər müddətə hansısa sözləri demək, cümlələri ifadə etmək? Nə qədər müddət? Yəni müddət demək uşağın özündən asılıdır. Uşağın yəni dərəcəsindən hansı dərəcədə götürmə qabiliyyətindən. Yəni belə orta desəm 1 ay, 2 ay artıq siz demiş ki, ana sözün, ata sözün, babanın ilk sözləri deyir. Çox qəşəng, səlis, təmiz də deyir. Bu artikulyar masajdır. Artikulyar masajı biz yalnız dizə triyalı uşaqlarda eləyirik. L dişlə. L bir də İşitmirəm. L. Bir də. L. Bir də. Bir də. La. La. L. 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 Resmen. Eşitmiyorum. L. L. La. Bir de. L. La. Altı. Altı. Bir de. Altı. Altı. Aferin. Limon. İlk baxışda insana çox xoş təsir göstərirlər. Çox mehriban, səmimi təsir başlayır. Tez küsəyən olurlar, bəli. Eləsi var ki, bəli, üstünə acıqlanıb tələb etdikdə küsürlər. Amma bu xəstəliyin ən önəmli xüsusiyyəti odur ki, bunlar həddindən artıq mehriban olurlar. Çox pozitiv olurlar. Normal insanlardan
daha çox mehriban olurlar. Ona görə soruşuram psixoloqdan, ona görə soruşmaq istəyirəm ki, ola bilər ki, bəlkə bizim sezmədiyimiz çox şeylər var. Hansı halda agresivləşə bilirlər? Onlar hansı halda agresivləşə bilirlər? Mənim təcrübəmdə belə bir şeylər yəni, tez-tez rast gəlinir. Qrup halında konsultasiyada birinə daha çox diqqət yönəldəndə, bunlar çox həssas olduqlarına görə tez sezərlər və agresivləşə qarşısındakı oyuncağı alar və yaxud da məndən küsər, üzünü yana tutar. Çağırarsan, dəfələrlə çağırarsan, özünü eşitməmədən yəni, göstərə bilər. Bu halda agresivləşə bilər. Amma məhz Down sindromlu uşaqlar o qədər də agresiv sayılmaz. Yəni, sevgiyə daha aşırı cavab verən əslində insanlar. Yəni, həddən artıq sevgiyə, yəni, möhtac kimi özlərini görsədər və sevgi doludurlar. Çox mehribandırlar. İnsanlara çox tez uyğunlaşırlar. Həm sevgini verir, həm də gözləyir. O sosiallaşa bilməməkləri də daha çox zamanında təcrid həyatı yaşamalarındandır. Bilirsiniz, Vəzifə xanım, mən rayonda, bilirsiniz, kənd rayonu təmsil edən millətvəkiliyəm. Bu problem daha çox kəndlərin problemi olur, daha çox. İnsanlar bu kimi xəstə uşaqları olanda daha çox onları sanki Allah belə yaradıb, nə edək deyə evdə təcrid edirlər. Bəli. Yəni, onları mütəxəssislərə götürmək, mərkəzlərə götürmək. Mən hər zaman bu kimi ailələrlə söhbət edəndə deyirəm ki, siz ona yaxşılıq etmirsiniz əslində, pislik edirsiniz. Niyə? Çünki siz həyatda olmadığınız zamana siz bu uşağı hazır etməlisiniz. Amma kənd rayonunda nə qədər imkan var? Amma bugün mərkəzlər var. Elə bir mərkəz bugün Azərbaycanda bir dənədir, o da Bakı şəhərindədir. Bilirsiniz. Yəqin ki, zamanla açılar. Amma uzaq bir kənddə yaşayan insanın... Bugün belə mən düşünürəm, bu mərkəzin imkanından istifadə etmək ola bilər. Niyə? Yenə deyirəm. Çünki bu insanlar burada gəlib pul verməyəcəklər, hansısa vəsaiti ödəməyəcəklər. Ona görə də nə qədər... Amma burada növbəli şəkildə gəlib qayıtmalıdır. Bəli, bizim rayondan gəlmək imkanı yoxdur. Bundan istifadə etmək... Gecə qalmaq imkanı varmı uşaqların? Yox, burada gecə qalmaq imkanı var. Amma deyinlər gəlirlər. Rayondan gəlirlər, neçə aynı gəlirlər, sonra da qayıdırlar. Elə ailələr var ki, onlar bütün maddi imkanlara rağmen bunu edirlər. Edirlər. Ona görə bu biraz maddi imkanlarla yanaşı mən hesab edirəm. Fədakarlıq da fədakarlıq və ailələrin bu mənada bilgili olması, məlumatlı olması, fədakarlıq, bir də ətrafın diqqəti. Bilirsiniz, bəzən siz gözəl bir söz dediniz ki, ana sanki bir suçlu, günahkar psixologiyası ilə hətta ailə içərisində yaşayır. Əslində, ailə, ona əhatə edən mühit, qohumlar, əqrabalar, cəmiyyət bu cür ailələrə daha çox dəstək göstərməlidir, diqqət göstərməlidir. Bu, hamının həyatında baş verə bilər və heç bir qadın bunun üçün günahkar deyil. Sosial statusundan olmayan ailə vəziyyətindən hər bir ailədə belə uşaq bir dənə doğula bilər və tutaq ki, istənilən adam internetdə axtarış verib Down sindromu haqqında oxuyanda müxtəlif informasiyalar, bir-birini təksib edən məlumatlar gəlir. Bəzilərində qızların gecə ailə qurması göstərilir. Bəzilərində, hətta kişilərində yaş həddi göstərilir. Bunların hansı realdır? Yəni, siz hansı informasiyanı verə bilərsiniz? Əvvəldən alimlər həmişə kəşf edirlər ki, tək qadınlarda, yaşlı qadınlarda, bax, 35 yaşından, 40 yaşından artıq, onlarda bu cür Down sindromlu uşaq anadan ola bilər. Yəni, ehtimal daha çoxdur. Ehtimal daha çoxdur. Daha çoxdur ehtimal. Amma ki, indi həm atalarda da, yaşlı atalarda, həm valideynlərdə, iki valideyndə də ola bilər, bax, bu cür uşaq doğula bilər. Amma bizim müşahidələrimiz, biz bir neçə valideynlə tanış olduq, təkcə yaş problemi deyil, gənc analar var ki. Amma məsələnin dəqiqliyini də söyləmək lazımdır. Yaş ciddi bir məsələdir. Yəni, bizim qadınlarımız risk qrupunun nə olduğunu anlamalıdır. Əgər bir qadın dünyaya 35-40 yaşından sonra evlat gətirirsə, təbii ki, o bir risk qrupuna daxil olduğunu nəzərə almalıdır. Bunun da bilirsiniz, bu sadəcə söz deyil. Hər şey tibbə əsaslanır. Çünki insanın yaşı artdıqca yumurta hüceyrələr və spermatozoidlər daha çox həssas olur. Burada problem nədən ibarətdir? Meyoza gedən problemlə yaranır. Yəni, ona görə də qadınlarımız mütləq bunu nəzarətdə saxlamalıdırlar. Bir də ən cindi məsələ bilirsiniz, bəzi ailələrdə bununla bağlı problem yaranır. Sanki irsi xəstəlikdir deyəndə, bunlar doğuldusa bunun nəvəsi, nəticəsi. Burada irsi dediyimiz anlayış insanların düşündüyü mənada irsi deyil. Bu irsi genetik xromosom dəyişikliyidir. Yəni, bütün problemlər 21-ci cüd xromosomların problemindən qaynaqlana bilir. Bir də təbii ki, 15-ci cüd xromosomların biri dəyişikliyə uğrayaraq
müəyyən proseslər gedir və bu da qadınların təbii ki. Yəni bu mənada yaşın müəyyən rolu var. Yaşın istər istəməz suallar yarana bilər bizi izləyən insanlarda ki, necə etmək olar ki, bu uşaq doğulmasın. Burada da var, yoxlanılırlar və amniocentez bu bir yoxlanış keçirirlər. Amma o biraz qadınlara təhlükəli ola bilər ki, ona görə hər uşağın doğulması təsir elə bilər. Ona görə onu hər yerdə keçirtmirlər. Amma ki, xaricdə alimlər təzəlicə qanın analizi ilə ikinci ayda elə bil ki, bilə bilərlər ki, bu Down sindromludur. Uşaq anadan olacaq ya yox. No, bu təzə-təzə hələ kəşf eləyirlər bunu. Amma qarşısına uşaq o cürdə doğulacaq. Doğulacaq. Amma ki, ultrasəs müayinələrinə o uşağın boyunun qısalığı, neçə bir simptomlar var ki, hansı ki, onu əvvəlcədən bilmək olar ultrasəs müayinədə. Bir də ən çox rastlaşdığımız belə bir şeylər var ki, evin ilk uşağı Down sindromu ilə doğulursa, gənc bir ailədə, fərq eləməz. Qorxular yaranır. Yəni, qorxular, həddən artıq böyük bir fobiyalar yaranır. Qadında da, yəni atada da ki, ikinci uşaq da Down deyə doğular. Yəni biz də buradan bizi izləyən tamaşaçılarımıza onu yəni çatdırmaq istəyirik ki, bilgiləri bir olsun ki, yəni ikinci bir Down doğula bilməz. Bir ailədə yalnız bir uşaq bir sindromda ola bilər. Yəni bu valideynləri qorxutmasın, ikinci dünyaya övlad gətirmə qorxusunu yaşamasınlar və yaxud da bunun üzərindən konfliktlər yaşayıb ortada ən çox ziyan çəkən uşaq olur. Yəni bizim yanımıza gələn bəli, ən çox əziyyəti çəkən də ana olur, ən çox təzyiq altında qalan da analar olur ki, yəni onu diqqətdən kənarda saxlamaq olmaz ki, bura gələn valideynlərin çox faizi atadan ayrılmış, yəni ayrılmış ailələrdir ki, o da evdəki böyüklərin təzyiqlərinə məruz qalaraqdan qaynananın qaynatanı. Həm də bu nəyə gətirir? Ana evlatla qalır və o diqqət yetirmə həm ata, həm ana funksiyonu siyasını yerinə yetirməli olur və təbii ki, bir çox çalışmalı olur və bu dediyimiz məsələlərə də çox vaxt da ayıra bilmir. Ona görə bizim ailələr düşünməlidir ki, bu nə dinimizlə, nə insanlıqla, nə humanizmlə doğru bir şey deyil və təkcə ananın günahı deyil. Təbii ki, bu təkcə ananın, yenə deyirik, təkcə hətta bu ümumiyyətlə ananın günahı deyil. Təkcə deyilsək, mütəxəssislər hətta müəyyənləşdiriblər ki, təkcə bu faktorlarda deyil dediyimiz bu Down sindromu ilə uşaqların doğulması. Hətta bugün araşdırırlar ki, bəzi məsələn məhsullar var ki, prior alkoholitlərin və s. təsirlərini də araşdırırlar, ondan istifadə. Yəni, bunu sırf qadınların üzərinə bir yük kimi qoymaq, bir günahkarlıq psixologiyası ilə onu yaşamağa məcbur etmək və ya tərk etmək bu çox ciddi bir problemdir və bu uşaqlar üçün bəlkə dualələr bilmir ki, o ananı tərk edəndə bilmirlər ki, bəlkə o uşaq üçün ən böyük travmanı xəstəlikdən də daha çox onlar verirlər. Mən bir məlumata da rast gəldim ki, Down sindromu olan insanların uşağı olmur. Kişilərdə yalnız bir fakt dedilər Azərbaycanda. Qeyd olunmuşdu ki, yalnız bir fakt var ki, kişilərdən birinin uşağı dünyaya gəlib. Dünyada belədir, kişilərdə tək-tək hallarda bəlkə, tək-tək o da axır vaxtlar, amma ki, tək-tək hallarda kişilərdə. Qadınlarda ola bilər, amma o da əgər sağlam adam, insanla, sağlam insanla ailə quranda, onda uşaq gətirə bilərlər dünyaya. Amma ki, o kişilər yox. Heç kəs düşünməsin ki, o uşaq mütləq Down-la doğulacaq. Əgər onun valideyni belə deyək də Down-lusa, bu belə bir... Siz o məsələyə toxunmuşsunuz. Bu məsələ yoxdur. Ona görə cəmiyyət biraz bu məsələlərdə daha çox həssas olmalıdır. Çünki biz nə qədər insan həyata qaytara bilər yəsində, təcrid həyatı yaşayan, cəmiyyətə daha çox nifrət edən, biraz ailəyə də, cəmiyyətə də o təcridlikdən qaynaqlanan və bir gün atayla ana olmadığı zaman çox tənha şəkildə qalan, çox ağır vəziyyətdə qalan o uşaqların böyük bir hissəsini cəmiyyətə normal adapt eləmək olar. Ən pis halda isə özünü idarə edəcək bir insana çevirmək mümkündür. Ona görə də bizim ailələr bu tək Downlu, sindromlu xəstələrdə deyil. Münasibətimizi dəyişməliyik. Cəmiyyət münasibətini dəyişməliyik. Ailə, cəmiyyət, hamımız münasibətimizi ciddi şəkildə dəyişməliyik. İstedadlılara daha çox kimlərin arasında rast gəlmək olur? Qızların yoxsa oğlanların? O, yəni, fərq etməz. Fərq etmir. Yox, fərq etməz. Qızların da istedadlısı var, oğlanların da.
Yani, ama ben size bir soru sorayım. Benim için oğlanlarla işlemek daha asandı. Neye göre? Biraz nasıl oğlan daha tələb etmək olur, güclü kızlar biraz daha nazlı, daha biraz əzizlənir, daha iki qat biraz çətin olur. Ama oğlanlarda daha tez nəticə əldə eləmək olur. Sert tələb davranabilirsiniz sert, onlara. Bəli, sert davranıb. Onlarda biraz bir de çəkingənlik var. Onlardan tələb edən də istəyirlər, edirlər. O siz bir yaxdan deyirsiniz əzizlənmək, sevmək, onunla yanaşı onlardan tələb etmək. Tələb edəndə inanın ki, danışan, fakt danışa bilir bu uşaq, amma danışmır. Amma ciddi mən tələb eləyirəm, deyir. Çünki yaddaşları yani, da yaxşı olur, elə deyilmi? Mexaniki yaddaş. Mexaniki yaddaş, yəni əzbər bəli, şeyləri siz ondan daha çox tələb almaq. Bunlarda daha çox art terapiya, daha çox özünü gözəl göstərir. Rəsim çəkmək, oynamaq, teatr bir səhnəcik göstərmək, nəyisə yansılamaq. Məsələn, istedadları xüsusi güclü olur, yansılamaq, təmkin eləmək. Mən də bayaq diqqətimi çəkdi. Ancaq rəsim çəkmək, ancaq oyun, yəni bunların seçiminin də yəqin bir elmə əsası var ki, ancaq bunlar seçilir, belə deyilmi? Onların xoşlarına gəlir. Hərdən gəlir uşaq dayanır. Biz deyirik ki, görəsən bu necə, nə xoşuna gəlir, nə istəyir. Bir də görürsünüz, elə gözəl başlayır rəqs eləməyə. Heç biz onu öyrətmədən elə gözəl rəqs eləyir. Bax, bir neçə belə uşaq var ki, biz onu bax belə sırası belə qrupaya. İstedad olur o saat. Bir dəfəlik qrupaya çağırırıq ki, qrupa şəklində oynasınlar. Çox gözəl oynayırlar. Həqiqətən də yaxşı oldu. Mənim diqqətimi çəkdi, tamaşaçılar izləyəcəklər. Azərbaycanın himnini oxuyanda daha çox oğlanların ifadəsi aydındır. Daha çox mən dedim sizə, yəni oğlanlarda tələb eləmək, nitqi almaq daha asandır, rahatdır. İşləmək. Olay desiniz, o veriləni çox yaxşı qəbul edirlər. Çünki onlar daha çox həssas olduqları üçün əslində o münasibətin, mütəxəssisin, müəllimin, ətrafın sevgisinin çox daha bizdən də bəlkə daha həssas qəbul edirlər və ona görə də onlar da əslində o sevgi, bol bir sevgi mühitində daha çox nəticə ala bilər ailələr də. Yəni daha çox onlara qarşılıq siz Allahın bizə verdiyi bir cəzasınız yox, anlayışla yox. Siz sən Allahın bizə verdiyi bəlkə bir imtahansan. Bəlkə də bizi o deyir. Doğrudan bizi elə cənnətə götürəcək sizsiniz anlayışla, sevgi ilə yanaşsalar, o sevgi hər etapda cəmiyyəti yayılsa, inanın ki, onlar daha da çox sizin dediyiniz kimi onu müsbət nəticəni daha da çox almaq olur. Valideynlərlə nə qədər işləməyə ehtiyac var? Valideynlərlə, yəni... Burada siz ancaq uşaqlarla işləyirsiniz, elə deyilmi? Valideynlər, arada valideynlərlə işləyir, çünki elə birinci növbədə valideynlərlə işləmək lazımdır. Çünki hərdən valideynlər gəlir, uşağın 3 yaşı var, 4 yaşı. Deyir, bizim nə qohum, nə əqrəbə, biz heç kimə görsətmirik ki, bizim uşağımız Down sindromludur. Biz deyirik, bəs niyə, yox, biz qorxuruq, biz utanırıq, evdə saxlayırıq, heç kim də bilmir. Deyirik ki, uşaqdır, evdədir, çıxartmırıq. Amma biz də burada vəsaitlər var, hansı ki paylayırıq, valideynlərə veririk. O kitabçalar, vəsaitlər, onlar onları oxuyurlar. Onlar, orada həm necə uşaqlara diqqət yetirmək, necə onlara qayğı göstərmək. Orada hamısı bu qeyd olunub və həm də valideynlərlə iş. Bax, bu orada yazdırmaq. Və cəmiyyətdən gizləmək çıxış yolu deyil. Yox, yox, yox. Cəmiyyətdən heç cür kəyanaqlaşdırmaq lazım deyil. Cəmiyyət də düşünməlidir ki, bu ailələr niyə gizləyir? Cəmiyyət olaraq biz də dəyişməliyik. Anlama mədəniyyətimiz daha çox artmalıdır. İttiham, ön yargı ilə baxmaq, bu heç zaman heç bir cəmiyyətə müsbət bir şey vermir. Ona görə biz də daha çox anlama düşüncəsi içərisində yanaşmalıyıq və bu kimi şeylərə heç kəs mənfi baxmamalı. Çünki heç kəsin ailəsi bundan sığortalanmıyor. Daha da dəhşətlisindən, yəni sığortalanmıyor. Ona görə hamımız normal baxmalıyıq və hər kəs sevgi ilə əl uzadan bir cəmiyyət olsaq, o zaman bax bu kimi belə deyək də bizim balalarımızın da gələcəyi daha yaxşı olar. Ofeliya xanım,
Neçinci uşağınız Down sindromu ilə doğuldu? İkinci evladımdır. İkinci evladım. Seç ağınıza belə bir şey gələrdi? Gətiyəm. Gətiyəm, heç vaxt ağlıma belə gəlməzdi ki, mənim sağlam yox, qüsurlu Down sindromu uşağım ola bilər, evladım ola bilər. Yoldaşınız necə qarşıladı bunu? Təbii ki, biz biləndə çox böyük narahatlıq keçirdik. Çünki hər bir valideyn istəyər ki, onun sağlam evladı olsun. Cəmiyyət üçün sağlam insan yetişdirsin. Amma biz razılaşdıq. Kimsə bundan sığortalanmayıb, hər bir insanın həyatında baş verə bilər, hər bir ananın başına belə bir şey gələ bilər. İnsanlar nəyi bilməlidirlər? Əgər həyatlarında belə bir hadisə baş verirsə, uşaq Down sindromu ilə dünyaya gəlirsə, analar nəyi bilməlidirlər? Və necə yaşamalıdırlar sizcə? Həyatdan küsməməlidirlər. Təbii ki, sağlam olmayan övladın olması həm atıya, həm anıya çox böyük zərbədir. Amma artıq bu olubsa, deməli, bu qismətdir. Allah bizi nəzərdə tutub, bu cür övlad verib bizə və onu sevə-sevə, ona qayğı göstərə-göstərə onu böyütmək lazımdır. Sadəcə olaraq bundan barışmaq lazımdır. Həyatdan küsmək lazım deyil. Əlindən gəldikcə, həm ata, həm ana, həm ailədə əgər başqa övladlar varsa, onlar mütləq kömək edib bu uşağın inkişafında, onun tərbiyəsində böyük rolları olmalıdır. Siz belə bir mərkəz haqqında eşidən kimi gəldiniz, yoxsa axtarırdınız ki, uşağınızı cəmiyyətə çıxardasınız, sosiallaşa, təhsilində müəyyən irəliləyiş ola, danışığında irəliləyiş ola? Mərkəzə qədər ülvünü mən İnkişaf eləmək üçün baxçıya qoymuşam, sağlam uşaqlarla bir yerdə, o bir neçə il baxçıda olubdu. Sonra inklüziv təhsil deyilən bir proqram vardı. Mən maraqlandım və ülvünü komissiyadan keçəndən sonra, yoxlayandan sonra gördülər ki, o qabiliyyətlidir, bir şeylər öyrənə bilir. Və mən 200 saylı məktəbə onu apardım. O 4 il təhsil aldı. Çox şeylər öyrəndi, hərflər öyrəndi, yazmağı öyrəndi. İnkişafında əməli başda onun irəliləyiş var idi. Amma bu yeni yetməlik dövrü deyilir. O dövr ki gəldi, ülvüdə bir qədər dəyişiklik oldu. Evdən bayra kənara çıxmaq istəmirdi, tədbirlərə getmək istəmirdi. Bu məni çox narahat eləyirdi. Nədən yarandı bu barədə? Bilmirəm, bəlkə də onda o böyüdükcə ətrafındakı insanlarda o baxışları, ətrafında sağlam uşaqlar vardı, onların biraz səs-küyləri bəlkə də onda kompleks yaradırdı və mən gördüm ki, 4 ildən sonra o artıq məktəbə, yəni sağlam uşaqlarla birlikdə məktəbə getmək istəmir. Düzdür, mən özüm onunla məşğul olurdum, çünki mən özüm də müəlliməyəm. Ali təhsili müəlliməyəm, konservatoriyanı bitirmişəm. Onunla mən məşğul olurdum. Amma onun cəmiyyət arasında çox az olmağı, yaşıdlarının arasında olmamağı, dostlarının olmamağı məni çox narahat eləyirdi. Və şükürlər olsun ki, belə bir mərkəz açıldı. Doğrudan da biz çox sevindik. Çünki bu mərkəz sözün əsl mənasında bu uşaqların inkişafına əməli başlı köməkdir. Nəyə kömək elədi? Danışmaqlarına mı, sosiallaşmaqlarına mı? Hər şeyə, hər şeyə. Mən ona hər gün deyəndə ki, biz mərkəzə gedirik, o problem yaratmır. Çox böyük həvəsinə geyinir, paltarlarını geyinir, lavazimatlarını, məktəb lavazimatlarını, papkasını götürür və biz rahatcana bura gəlirik. Burada çünki onun dostları vardır, burada xoş aura var, gözəl məkan var, gözəl siniflər var. Yəni, burada uşaq təkcə yazıb oxumaqla məşğul olmur, həm də yaradıcılığla məşğul olur. Ülvünün də əl qabiliyyəti vardı, əgər baxsaz, onun rəsim əsərləri vardı. Bax, müəllimlərin köməyi ilə o tikiş tikməyi öyrənir, rəsim çəkməyi öyrənir, idman dərsində, məsələn, aktiv o hərəkətlər eləyir. Və ən əsası onun burada dostları vardı. Bax, o məni... Necə yaşında danışdı Ofeliya xanım və ilk sözü nə oldu? Gec danışdı, çünki bilirsiniz ki, Down sindromlu uşaqlarda inkişaf gec olur. Hərdəsə 2 yaş yarım olardı ki, o artıq yeriməyə başladı, danışmağa başladı. Mənim adımı deyirdi, atasını çağırırdı, ata deyirdi.
üç sözler bunlar olur. Esas mənim adımı deyirdi. Mən digər valideynə də sual verdim ki, Azərbaycanlıların mental düşüncəsindən yanaşanda ən çox uşaqda hansı problem olanda atalar adətən anaları qınayırlar. Səbəblərini öyrənmədən, araşdırmadan daha çox qadın qınanır. Sizin ailədə belə bir məsələ olurdu mu, belə bir problem olurdu mu ki, bu sənin dünyaya gətirdiyin uşaqdır? Xeyr, xeyr. Mənim çox diqqətli yoldaşım vardı. Mən ona burdan minnətdaram ki, o ülvünün üstündə çox böyük onun əməyi vardı. Başqa cür olsa necə olardı? Bilmirəm, başqa cür. Yəqin ki, mən özüm onun tək öhdəsindən gələ bilərdim. Amma atasının çox böyük rolu var onun inşallahında. Atası ona çox böyük qayğı göstərir. Yəni, evdə birinci ən yaxşı şeylər onun üçün alınır. Süfrəyə biz oturanda ilk dəfə tarelka onun qabağına qoyulur. Çox gözəl yerlərə aparır əylənmək üçün. Çox böyük diqqət göstərir ona. Yəni, bunu həm qohumlarda, həm də ətrafdakı insanlar təsdiq edə bilərlər. Atasının çox böyük rolu var onun üstündə. Bizə də o düşür ki, bu cür anaları, bu cür ataları və bu cür ailələri ancaq alqışlayaq və təşəkkür edək. İstəyərdim öz təşəkkürümü bildirim Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevə. Onun təşəbbüsü ilə bu mərkəz yaranmışdı, açılmışdı. Həm də bizim mərkəz Down sindrom şəxslərinin reabilitasiya mərkəzi Qayğı Yeni Nəsil İctimai Birlik nəzrində çalışır, fəaliyyət göstərir. Bax, bunu bildirmək istəyirdim. Biz təşəkkür eləmək istəyirik. Təbii ki, bayaqları biz bəzi xəstəliklər də danışırdıq. Bu Mehriban xanımın çox böyük diqqətinin, qayğısının nəticəsi idi ki, bugün bu uşaqlar üçün belə bir imkanlar, belə bir şərait yaradılıb. Ona görə mən də Mehriban xanıma xüsusi təşəkkür etməklə bərabər mərkəzin kollektivinə də təşəkkür eləmək istəyirəm. Çünki bu mərkəzin çox gözəl kollektivi var və ailələrə üst tutaraq söyləmək istəyirəm ki, siz bu mərkəzdə həm mütəxəssis kimi yaxşı mütəxəssislər və bu mütəxəssislər yaxşı mütəxəssislərlə bərabər sevgi dolu bir mühiti də o uşaqlara lazım olan bu mərkəzdə var. Ona görə də bu mərkəzin bu gözəl fəaliyyətindən, mütəxəssislərin gözəl dəstəklərindən mütləq istifadə edərək uşaqlarınızı gətirin və onları həyata daha yaxşı tutuna bilmələri üçün onları yanında olun. Hazırlayın və yetişdirin. Biz şərti olaraq bu düsturun adını qələbə düsturu qoyuruq. Bu bizim həm də bu verilişdə cəmiyyətə verdiyimiz mesajlardır. Vəziyyətdən ən yaxşı çıxış yolu nədir? Əgər bu cür uşaqlar doğulursa, valideynlərin münasibəti necə olmalıdır, uşaqlar necə yetişdirilməlidir və cəmiyyət münasibəti necə dəyişməlidir? Qənrə xanım, bu uşaqlar artıq doğulan gündən bu yana onları təcrid etmədən, bax, belə yəni, mərkəzlərdə... doğru düzgün münasibət. Bəli, doğru düzgün münasibət, gerçəkliyi qəbul etmək, bəli. Yəni, bunun içində doğru düzgün münasibət. Ailələrin. Burada, Natella xanım, yaş məsələsini qeyd eləyə bilərikmi ki, vaxtında ailə həyatı qurmaq? Yox. Hətta bəzən mütəxəssislər deyirlər ki, erkən nigahların özü də təsir edir. No, əsas əlbəttə ki, yaşlı vaxtında ailə vaxtında qurmaq, ailə vaxtında, qurmaq, vaxtında övlad dünyaya gətirmək. Vaxt amilin. Yəni, vaxtını deyəndə bəzən də onu həmən 15-20 yaş deməsinlər. Bu risk qrupu 40 yaşından sonra. 40 yaşından sonra. Bəli, 40 bəli. Yaşından sonradan gedir risk qrupu. Yəni, bəzi insanlar da bunu yəni, vaxtında ailə qurmaq məsələsi. Tez bu qızlarımızı erkən nigaha cəlb eləyək anlayışına girməsə. Yox, erkən nigah özü də başqa bir bəlaların əsasını qoyur. Sadəcə normal yaş deyək. Normal yaşlarda. Normal yaşda, yəni ona görə. Nigahlarda da çünki. Vaxtında deyəndə, yəni 40 ya, 35-40 yaşından sonra övlad dünyaya gətirmək məsələsində biraz ehtiyatlı olmaq. Siz hansı şərtləri sıralayırsınız? Ailələrin bərabər yəni bu işi qaldırması, yəni ata ilə ananın bərabər həmrək olmasını mən əsas götürərdim. Bərabərlik. Əsas götürərdim. Bu çox önəmli faktordur. Yəni, əgər ata-ana bərabər olarsa, burada uşaq ailə gücü mütləqdir. Yükün altına bərabər edilmək. Siz yeganə. Dördüncü faktor mən deyərdim ki, uşaqları vaxtında, yəni elə bilsinlər ki, bir uşağa iki qat, elə bilsinlər iki evlad var, iki qat əziyyət çəkəcəklər və düzgün yönətsinlər mərkəzlərə, mütəxəssislərə vaxtında müraciət etsinlər ki, nəticə də tez olsun. Ən vacib şeyi anaların günahkar psixologiya təzyiqindən
cəmiyyət tərəfindən çıxarılması. Çünki o təzyiq altında yaşayan ana evladına gərəkən qədər dəstək göstərməkdən də əslində bəli. Biraz da böyle çatılmıyor. Çünki bu çox ciddi yayılan bir məsələ olduğuna görə ki, analar mütləq günahkar elan olunur və ayrılırlar, boşanırlar. Ən əsaslısı cəmiyyətin qayğıya ehtiyacı olan uşaqlara və yaxud da uşaq olmasa da, yəni bunlar uşaq qalmırlar. Yəni, bunlar da bir gün biz yaşlılara gələb çalacaq. Bunlara normal şəkildə baxması, yəni yazığı gələrəkdən, üzülərəkdən yox, normal bir şəxsiyyət kimi baxmasını əsas götürərdim. Cəmiyyətin münasibəti. Biz bayaq dediyimiz münasibət məsələsinin içinə ailə daxil deyildi o. Yox, o ailənin münasibəti. Bu cəmiyyətin münasibəti. Cəmiyyət deməli öz münasibətini dəyişməlidir. Təbii ki, imkanların daha da genişləndirilməsi, kəndlərə doğru maarifləndirmənin daha da aparılması ki, ailələr uşaqlarını gətirsinlər daha da çox. Ona görə maarifləndirmə çox önəmlidir və imkanların, yəni o ailələrə təqdim olunan imkanların artması. Biz burada doğrudur. Qeyd olundu ki, həmin uşaqların doğulmasının qarşısını almaq olmur. Tibbi müayinələrin... Amma genetik laboratoriya anlayışı çox önəmlidir. Genetik laboratoriya. Genetik laboratoriyalar. Başqa bir əlavəniz yoxdursa, biz... Bugünkü müzakirəmizi, bu gözəl mərkəzdən müzakirəmizi bitirə bilərik. Bəlkə də onların elə birinci maddəsinə onu yazın ki, ən önəmli məsələ bu cür verilişlərin, bu cür proqramların, Vəsilə xanım, mən sizə də ictimai televiziyada təşəkkür edirəm. Bu da maariflənmənin bir qoludur. Bəli, özəlliklə böyük güc olduğunu televiziyaların, mətbuat medianın bu məsələdə ən böyük güc olduğunu nəzərə alaraq bu cür proqramların sayı çox olmalıdır. Maarifləndirmə cəmiyyətin baxışını müəyyən məsələlərdə doğru olmayan cəmiyyətimizin çoxunluq insanların, təbii ki, doğru münasibəti olanlar da var, dəyişmək. Çünki bunlar bəla deyirlər, xəstə deyirlər, bir çox bu kimi uşaqlar. Bunlar fərqlidirlər sadəcə. Problem onda başlayır ki, bizim düşüncələrimiz xəstə olsun. Bizim düşüncələrimiz xəstə olanda onları həyata qaytarmaq daha gec olur. Çox çətin olur. Amma bizim düşüncələrimiz sağlam olsa, biz onların böyük bir çoxluğunu çox ciddi şəkildə həyata qaytara bilərik. Təşəkkür edirəm sizin hər birinizə. Biz bugünkü müzakirə vaxtını uşaqlarla başladıq, uşaqlarla da bitiririk. Onlar bizim üçün oxuyurlar. Butterfly Game mağazası. Ünvan: Tağıyev küçəsi 10. Telefon: 012 498 0860.